Biz hak yolundayız. Bizim işimiz hak işidir ve biz zafer çalacağız. Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Dekabr 2020. Bu tarih zəfər tarixidir. Bu tarix ordumuzun gücünü dünyaya göstərdiyi gündür. Bu tarixi yazanlar isə qəhrəmanlarımızdır. O qəhrəmanlar ki, hər biri bir vətəndir. Onların üzündəki qələbə gülüşü isə indi hər kəsin çöhrəsinə, könlünə sevinç qatdı. Sevincini yerə göyə sığdıra bilməyən xalqın ürəyindən dilinə tökülən xoş hisslərin sözləri isə bir başqa oldu. Onu etiraf eləmək olmur dilinə. Fəxr hissi, bir dənə bunu deyə bilərəm. Fəxr hissi, qürurlanıram prezidentimizlə, nailiyyətlərimizlə, prezidentimizin Erdoğan'la qardaşlığına fəxr eləyirik. Bu bizim zəfərimizdir. Bütün dünyaya belə özümüzü ispat elədik ki, biz nəyə qadirik, torpaqlarımız da qayıtdı, insanlarımız bir-birinə daha mehriban oldu. Hamı artıq necə deyim, bir növ belimizdən iş götürüldü. Bu günü belə deyək də gözləyirdim, təsəvvür edirdim ki, necə olacaq. Amma olanda lap, nə bilim, ağladım, doğrudan da ağladım ona görəndə. Göz yaşlarımı saxlaya bilmədim. Bütün Azərbaycan xalqının vətəndaşları kimi bizdə də sevinç, qürur, hədsiz qürur hissi. Qürur hissi, böyük bir qürur hissi. Sağ olsun prezidentimiz də, xalqımız da, əskərlərimiz də çox sağ olsunlar. Bizə bu zövqü yaşatdılar. Biz böyük bir qürur hissi keçirdik, doğrudan qürur hissi keçirdik. Ona görə bugün dünyada Azərbaycan xalqı, Azərbaycan olaraq son qoydu erməni, neçə yüz ildir belə iş olmamışdı. Çox möhtəşəm paradıdır. Bu bizim qələbəmizin tacıydı. Yəni bütün dünya, yəni nəinki Azərbaycan, bütün dünya onu izlədi və çox ölkələrə bir dərs oldu. Ki, yəni Azərbaycanla zarafat eləmək olmaz. Yerlərini göstərdi Azərbaycan onlara. Ən çox diqqətinizi çəkən nə oldu? Qazilərimiz. Ayaq üstə generallarını qarşıladılar. Yəni onların generallara olan, qazi olmalarına baxmayaraq, generallarımıza olan hörmətləri. Onun elə bu havası, insanların küçəyə hərçənd icazə vermirlər, çıxması, sevinci, o düşmənlərimizin heç adını çəkmək istəmirəm. Onların o məğlub olması, onların o texnikaların gülünc vəziyyətə düşməsi. Rəislərin baxışları. Maşın Ermənistan nömrələrlə. Onu görəndə doğrudan biraz belə oldum ki, onlar onu eləmişdilər 90-cı illərdə. Amma bu atletika kimi gəldi, çox belə düzgün eliblər məncə. Çox xoşuma gəlib bu moment. Bilirsiniz nə oldu? O ermənilərin ki, gətirdiləri hərbi texnikalarını ki, burada keçirdilər gözümüzün qabağından. Bax, o mənə çox ləzzət elədi. Çox sevindim, qürur hissi döydü. Oh, bə dedim. Orada diqqət çəkməyən elə bir şey olmadı. Elə hər şey diqqət çəkdi. Ən çox? Texnikalar görəndə, hərbi texnikaları. İstər istəməz adamda. Devlətin güclüsə, sən də güclüsən də. Belə bir hiss yaranır. İndi hər kəs Azərbaycanın qalib ordusu ilə, müzəffər sərkərdəsi ilə, şəhidi, qazisi, əskəri ilə qürur duyur. Bu tarixi yazanların qarşısında baş əyirik və bir ömür boyu minnətdarlığımızı, şükranlığımızı bildirəcəyik. Yaşasın Azərbaycan ordusu. Qarabağ Azərbaycandır.